Bəzi məsələn söhbətlər var ki, şəhidlərimizin dəfn günü aksiyaya keçirilməsi nə qədər doğruydu, nə qədər. Bu mən məsələn bu mənəvi tərəfdir. Kimisi deyə bilər doğrudur, kimisi deyə bilər doğrudur. Bu müzakirə olunmamalıdır. Necə olur ki, ərazi bütövlüyümüzü təhdid edənlərə işgəncə vermirik, amma öz vətəndaşlarımıza işgəncə veririk? Bunu Kanal 13-ə müsahibəsində AX Partiya Başqanı Tural Abbaslı deyib. Partiya Başqanı ümumiyyətlə heç bir dövlət qurumunun vətəndaşa qarşı belə zorakı addım atmaq hüququnun olmadığını bildirib. Razılaşdırılmamış aksiya olsa belə, heç kimə əsas vermir ki, vətəndaşı bu cür döysünlər, onun ləyaqətini alçatsınlar deyə Tural Abbaslı əlavə edib. Özləri bilə. Onların əks arqumenti ondan ibarət ki, adam 27 gündür azlıq aksiyasıdır. Onlar həmdən çoxdan elan eləmiş. Ona görə mən bu məsələni bu tərəfdə. Bu da müzakirə. Bu məsələni qoyuram qırağa. Mənə görə, məsələn, mən ona görə nə aksiya təşkilatçılarını qınayıram, nə deyə. Çünki hadisə əvvəlcədən planlaşdırılıb, amma qəza sonradan baş verib. Təxirə salmaq olardım, olmazdım. Bu da təşkilatçıların işidir. Bunu qoydum qırağa. Amma bir məsələ var. İndi konstitusiyaya görə sərbəst toplaşma azadlığı var və insanlar sərbəst toplaşmalıdır, öz etirazlarının, dəstəklərinin, hansısa məsələlərə münasibətini bildirməlidir. Bu konstitusion hüququdur, hər bir vətəndaşın konstitusion hüququdur. İndi Tofiq Yaqublu və digərləri də Salih Məmmədova görə, Rüstəmova görə, Rüstəmova görə aksiya edirlər. Bu da onların hüququdur. Lap burada bilirsiniz, bəzən deyirlər ki, qanunsuz aksiya filan. Qanunsuz deyil, o razılaşdırılmış və razılaşdırılmamış. Burada icazədən söhbət getmir, burada razılaşmadan söhbət getmir. Məsələn, qanunvericilikdə belədir. Aksiya keçirilməsinin qadağan olduğu ərazilər var. Məsələn, dövlətin strateji obyektlərindən 200 metr məsafədə, məsələn, Azadlıq meydanı kimi yerlərdə və yaxud da dövlətdə, belə deyək, dövlət əhəmiyyətli tədbirlərin keçirildiyi günlərdə, zamanlarda və yaxud da beynəlxalq tədbirlərin keçirildiyi zamanlarda kütləvi aksiyaların keçirilməsi qanunvericiliyindən qadağandır. Amma dünən belə götürəndə bu kriteriyaların heç birinə uyğun gəlmirdi və Nizami küçəsi, o il arasında Tarqov dediyimiz ərazidə heç bir strateji dövlət orqanına yaxın deyil. Yəni orada istənilən adam aksiya keçirə bilərdi, razılaşdırıb. İndi razılaşmayıblarsa o başqa məsələ. Hətta razılaşdırılmamış aksiya da belə insanlara qarşı zorakı işlətmək olmaz. Yəni, qarşılab qanunsuz adam çıxıb, lab tutaq ki, qanunsuz hərəkət edir. Bu, kimə əsas verir ki, o insanı o günə qoysunlar, elə işgəncə eləsinlər, döysünlər, fotosunu yaysınlar? Bu, insanın şərəf və ləyaqətinin alçaldılmasıdır, bu, insanın sağlamlığına bilərəkdən xəsarət yetirilməsidir. Bəlkə öldürmək niyyətindən bu işgəncələr verilib və vətəndaşa qarşı qətiyyən heç bir dövlət strukturunun belə addım atmaq hüququ yoxdur. Yəni, səbəb nə olur olsun? Baxın, biz necə ola bilər ki, Ruslan bəy, biz erməniləri tuturuq, gətiririk, hansı ki, bizə silah atıb, bizim əskərlərimizi şəhid ediblər də o şərəfsizlər. O, Rauf Arifoğlu bu arada yazmışdı. Deyil ki, hətta bir də görürsünüz, kənardan bizim əskərlərimiz, o erməni əsrlərimiz, kənardan bir deyir ki, müstəri ifadəmə görə, başına vurma. Təxris elədilər ordudan o əsirləri qapazladığına görə bir-iki gəncimizi, onu da əleyhinə. Mən qapazlayıbla yaxşı eləyiblər, az eləyiblər. Orada onları elə, ümumiyyətlə, nə isə. Yəni, bu məsələdə necə olur ki, biz erməni əsrini tuturuq, məsələn, 60 kilo ilə ermənilərə təhvil verəndə 74 kilo olur. Adam kökəli, işgəncə alan adam kökəlməz ama. Yəni, necə ola bilər ki, biz hətta bizə güllə atan, ərazi bütövlüyümüzü təhdid edən, bizə hücum, belə deyək, hücum demək, müharibə eləyən bir dövlətin vətəndaşını tuturuq, ona işgəncə vermirik. Amma öz vətəndaşımıza adi bir razılaşdırılmamış aksiyaya tutub, belə işgəncə verir. Bilirsiniz, mən düşünürəm ki, bu ən çox hakimiyyətə ziyan vurur. Tofiq Yaqublu, mən indi neçə il tanıyıram, 20 ilə yaxın tanıyıram da Tofiq Yaqublu, biz bir partiyada olmuş. Yəni, bu döyüləndən sonra Tofiq Yaqublu nə edəcək, müxalifətçilikdən mi imtina edəcək, yoxsa xarakterini mi dəyişəcək, əksinə daha da agresivləşəcək, daha da sərt danışacaq və onun hüququdur, istəyər sərt danışaq, istəyər yumuşaq danışaq. Bu, ən çox hakimiyyətin özünə ziyan vurdu, zərbə vurdu.